Susma. Ey qəlb zülüm qarşısında bir sükut min əsr boyu zəncirdir. Haqqı söyləməyən dil qaranlıqda itən bir vicdandır. Qanla yazılmış tarixin sətirlərində ədalət bir gün yenidən doğacaq. Zülmün önündə səssiz qalmaq ölüm, qiyam isə dirilməkdir. Ey zalım, bu sükut sənə uzun sürməyəcək. Ey məzlum, sənin gözyaşın haqqın çağırışıdır. Əsrlər səni gözlədi, ey intiqamın sahibi. Zülmün kölgəsində adın gizlənməz artıq. O gələcək, əlində haqqın qılıncı, dilində ya Zəhra nidası. Gəl, ey intiqamın sahibi, qalx ey Zəhranın oğlu, dünya səni gözləyir. Hər qəlb ya sahibəz zaman deyə döyünür. Qan torpağa qarışıb ədalət səssiz vicdan qırıq aynadır. Yalan taxt qurub, haqq bir küncdə zəncirdədir. Amma biley məzlum ürək, bu sükut daimi deyil. Gecənin ən qaranlığı anında sübh doğar, nur partlayar. Bir gün səma hayqıracaq, bir addım səssizliyi sındıracaq. O gələcək, o gələcək, zülmü yerin dibinə sancacaq. Sənin göz yaşından ədalət bitəcək və o zaman dünya yenidən nəfəs alacaq, zülüm sönəcək, nur hakim olacaq. Lax ey insan, qorxudan zənciri qır. Çünki Mehdi gələcək, amma səni hərəkətdə görmək istəyəcək. Torpağı hazır et, haqqın ağacı kök salsın. Nur gələcək, amma torpaq təmiz olmalıdır. İmam gələcək. Lakin səssizlərin içindən deyil, hərəkət edənlərin arasından qalxacaq. Ədalət yuxuda gəlməz, o yanmış qəlblərə enər. O gələcək, gecələrin qaranlığı sönəcək, zülmün taxtı yıxılacaq.